Salam, hörmətli tamaşaçılar və sahibkarlar. Made in Azərbaycan verilişinə baxırsınız. Aparıcınız mənəm Ceyhun Səfər. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi ilə birgə təqdim etdiyimiz verilişdə bugün nələri görüb eşidəcəyinizə dair qısa anonslarımız olacaq. Daha sonra söhbətimizi davam etdirəcəyik. Bu ilin 10 ayı ərzində Made in Azərbaycan brendi ilə nə qədər məhsul ixrac edildi? İtaliyadan geri qaytarılan fındıqla bağlı Dövlət Gömrük Komitəsinə daxil olan məktubda nələr qeyd olundu? Balakəndə bir ailə bişirdiyi mürəbbələri Made in Azərbaycan brendi ilə dünya bazarına çıxarmağa hazırlaşır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin təqdim etdiyi ixrac icmalında əksini tapan məlumatlarla buraxılışımıza başlayırıq. Beləliklə, 2017-ci ilin ilk 10 ayı ərzində qeyri-neft sektoru üzrə ixrac 1 milyard 219 milyon ABŞ dolları həcmində olub və bu ixrac əməliyyatlarında 1723 subyekt iştirak edib. Ötən ilin müvafiq dövrü ilə müqayisədə qeyri-neft sektoru üzrə ixrac 23%-dən çoxdur. Cari ilin 10 ayı ərzində qeyri-neft məhsullarının ixrac edildiyi ölkələrin siyasında Rusiya liderliyini qoruyub. İndi bəzi rəqəmlərə də diqqət yetirəcəyik. Rusiyaya göstərilən müddətdə 424 milyon ABŞ dolları dəyərində ixrac olub. Növbəti yerləri isə Türkiyə 243 milyon ABŞ dolları, İsveçrə 115 milyon ABŞ dolları, Gürcüstan 108 milyon ABŞ dolları və 48 milyon ABŞ dolları olmaqla Türkmənistan bölüşür. Məhsullar üzrə də statistika tərtib olunub, onlara da diqqət ayırırıq. 2017-ci ilin 10 ayı ərzində ixrac olunan qeyri-neft sektoru məhsulları arasında birinci yeri pomidor 131,5 milyon ABŞ dolları ilə tutub. İkinci yerdə 98,5 milyon ABŞ dolları ilə qızıl və üçüncü yerdə 88,6 milyon ABŞ dolları olmaqla qabığı təmizlənmiş meşə fındığı dayanır. Cari ilin oktyabr ayında isə qeyri-neft sektoru üzrə 475 subyekt tərəfindən 149,6 milyon ABŞ dolları dəyərində ixrac əməliyyatları həyata keçirilib. Oktyabr ayı üzrə ixrac olunan əsas mallar qabığı təmizlənmiş meşə fındığı, xurma, qızıl, alma, xiyar və karnişonlar, metanol, alüminium və s. olub. Oktyabr ayında qabığı təmizlənmiş meşə fındığının ixracının dəyəri 26,6 milyon ABŞ dolları, xurmanın ixracının dəyəri isə 21,6 milyon ABŞ dolları, qızılın ixracının dəyəri isə 17,2 milyon ABŞ dolları təşkil edib. Daha bir neçə statistik göstəricilərə də nəzər yetirək, Azexport Az portalına 10 ay ərzində dünyanın 66 ölkəsindən 397,3 milyon ABŞ dolları məbləğində ixrac sifarişləri daxil olub. 2017-ci ilin oktyabr ayında isə ixrac sifarişlərinin dəyəri 41,5 milyon ABŞ dolları təşkil edib. Portala daxil olan ixrac sifarişlərinin ilk beşliyində Rusiya ilə yanaşı Türkiyə, Ukrayna, Hindistan və ABŞ-ın adı da var. Oktyabr ayında İsrail, Myanmar kimi ölkələrdən də ixrac sifarişi alınıb. Daxil olan sifarişləri məhsullar üzrə təhlil etdikdə məlum olur ki, oktyabr ayında ən çox ixrac sifarişi nar şirəsi, konservləşdirilmiş tərəvəzlər, kosmetik vasitələr, şərab, alma, armud, nar, xurma, pomidor, sarımsaq, kələm, çay və s. mallar üzrə daxil olub. Oktyabr ayında artan sifarişlər Rusiyanın payına düşür. İxrac artır, gəlirlər çoxalır, nəticədə sahibkarlar da qazanır, elə ölkə də qazanır. Ölkənin qazancı ixracda tanınması və bir də keyfiyyətli məhsullarla imicinin nüfuzunun formalaşmasıdır. Made in Azərbaycan xüsusi çəkiyə sahib olmaqdadır. Bəs görəsən, əldə olunan ixrac gəlirləri ölkəyə gətirilirmi? Bu sualı əvəz yerə səsləndirmirik. Çünki Dövlət Gömrük Komitəsində bu məsələ ilə bağlı söhbətimiz olub. İxrac olunacaq mallar əvvəlcə gömrük orqanlarında bəyan olunur, ixrac müqaviləsi və digər lazımı sənədlər təqdim edilir və rəsmiləşdirilməsi həyata keçirilir. Bu prosesə dair yekun sənəd elektron formada Maliyyə Bazarlarına Nəzarət Palatasına da göndərilir. Sahibkar 180 gün ərzində valyutanın ya hissi isə, ya da qabaqcadan ödəmə formasında ölkəyə qaytarılmasını təmin etməlidir. Ölkəyə yəni nağd şəklində gətirilməsinə Dövlət Gömrük Komitəsi həyata keçirilir. Amma ixracatçılar tərəfindən qarşı tərəfə satılan malların müqabilində xarici valyutanın ixracatçıların, yəni təsərrüfat subyektlərinin ölkəmizin müvəkkil banklarında olan hesablarına daxil olması
və ona nəzarəti deməli maliyyə bazarlarına nəzarət palatası həyata keçirir. Deməli müvəkkil banklar 3 gün müddətində təsərrüfat subyektinin hesabına daxil olan vəsait barədə maliyyə bazarlarına nəzarət palatasına məlumat verməlidirlər. Və maliyyə bazarına nəzarət palatası isə öz növbəsində bu məlumatları Dövlət Gümrük Komitəsinə 2 gün müddətində təqdim edir və əgər vəsait bu müddət ərzində deməli ölkəyə gətirilməyibsə, yəni müvəkkil bankların hesablaşma hesablarına daxil olmayıbsa, artıq buna həm Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 208-ci maddəsi, xarici valyutanın ölkə ərzində gətirilməməsi maddəsindən cinayət işi açıla bilər. Əgər küllü miqdarda vəsait bu müddət ərzində daxil olmayıbsa, eyni zamanda Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq deməli cərimələr tətbiqi nəzərdə tutulur. Eyni zamanda gömrük bəyannaməsinin tərtib olunması zamanı gömrük əməkdaşı ixracatçıdan müvəkkil banka qabaqcadan ödənişin olunmasına dair təsdiqi və qeydiyyatı da tələb etməlidir. Bu olmadığı halda isə malların yenidən, yeni bir partiyadan, yeni bir miqdarda ölkədən ixrac olunmasına əlbəttə deməli icazə verilmir. Bu baxımdan 180 gün müddətində müəyyən olunmuş konsignasiya yolu ilə ölkəyə vəsaitin gəlməsi mütləq təsərrüfat subyektləri tərəfindən, yəni ixracatçılar tərəfindən təmin olunmalıdır. Vəsaitin ölkəyə qaytarılması sahibkarın gələcək fəaliyyəti üçün də vacibdir. Bunu yeni istehsal prosesinə yönəldə bilər. Bununla da daha bir ixrac prosesi təkmilləşdirilmiş olar. Çox danışıldı ki, İtaliyadan geri qaytarılan fındıqda aflatoksin deyilən bir maddə aşkarlanıb. Sonra da məlum olub ki, bu sadəcə bəhanədir. Sifarişçi qiyməti aşağı salmağa çalışıb. İxrac bazarında yeni olan sahibkarlarımız üçün bu cür problemlər yəqin ki, yenə də ortaya çıxa bilər. Amma nə qədər ki, bir neçə yük avtomobilimiz Avropaya buraxılmayıb, ona görə də məsələni diqqətdə saxladıq. Dövlət Gümrük Komitəsinin ekspertiza idarəsi bəzi açıqlamaları Made in Azərbaycana verib. Mərkəzi Gömrük Ekspertizası İdarəsinin yeyinti məhsulları üzrə laboratoriyasında aflatoksinlə bağlı analizlər bütün standartların tələblərinə uyğun şəkildə aparılır. Bundan başqa mikrobioloji, ağır metallara dair analizlər də həyata keçirilir. Yəni bir sözlə, ixrac olunan məhsula tam nəzarət mövcuddur. Düzdür, əvvəllər 2005-2006-cı illərə qədər aflatoksin yoxlaması aparılmırdı. Tonlarla fındıq məhsulu geri qaytarılırdı. Ondan sonra qərar alınıb ki, belə bir laboratoriya yaradılsın. Bu laboratoriyada beynəlxalq metodlardan istifadə olunur, ISO metodlardan istifadə olunur, arbitraj üsullarından istifadə edirik və maye xromatografiya üsulu ilə fındıq məhsullarında aflatoksinin miqdarını, orada iki analiz var, aflatoksin B1 və total aflatoksin ümumi, bütün aflatoksinin ümumi miqdarı analiz edilir. Və analiz olunandan sonra bu məhsullar ixrac olunur. Bəzən buradakı analizlər də kifayət etmir. Kənd Təsərrüfatı Nazirliyinin laboratoriyasında da eyni yoxlama prosesi keçirilir. İxrac üçün təkmil rəy formalaşdırılır. 3 ildə yaxın bizim laboratoriyamız beynəlxalq ISO 17025 standart üzrə akreditasiya almışdı, beynəlxalq akreditasiya almışdı. Azərbaycanda qüvvədə olan akreditasiyamız da bizdə 2006-cı ildə var. Lakin gördük ki, Azərbaycanda istehsal olunan məhsullar var və onlar Avropa və digər ölkələrə çıxmalıdır, digər bazarlara çıxmalıdır və bununla əlaqəli çoxlu sorğular gəldi ki, bəs gömrük laboratoriyası analiz edir və onun beynəlxalq tanınması, beynəlxalq akreditasiyası var mı, yoxsa yox. Və bu səbəbdən biz başladıq işlər aparmağa, laboratoriyanı bütün tələblərə, Avropada qəbul olunmuş tələblərə uyğunlaşdırdıq və müvafiq beynəlxalq testlərdə iştirak etdik, beynəlxalq auditlərdən keçdik və bundan sonra bizə beynəlxalq ISO 17-25-ə uyğun akreditasiya atestatı təqdim etdilər. O ki, qaldı İtaliyadan qaytarılan fındığa cəmi 44 ton fındıq geri göndərilib. Bu da hərəsi 22 ton olmaqla 2 yük avtomobilidir. Müxtəlif şirkətlərə məxsus fındıqla aflatoksinin adının qoşa çəkilməsinin isə heç bir əsası yoxdur. Birinci məhsulda rəsmi məktubda qeyd olunub ki,
qaytarma səbəbi məhsulun kontrakta uyğun olmamasıdır. Yəni, kontrakta qeyd olunub ki, fındığın kalibri 13-15 mm olmalıdır və kənara çıxma cəmi 3% ola bilər. Lakin kənara çıxma 15% olduğu üçün fındıq qəbul olunmayıbdır və həmin məktubda qeyd olunub ki, əgər siz fındığınızı yenidən kalibrdən keçirsəniz, seçmə üsulu ilə bu kalibrovkanı düzəltsəniz, biz sizin məhsulunuzu qəbul etməyə hazırıq. İkinci halda isə məktubda qeyd olunub ki, kontraktda qeyd olduğu kimi acı və çürük fındıqların miqdarı 2% olmalıdır, lakin 3%-dən çoxdur. Bu səbəbdən sizin fındığınız ölkəyə daxil etməyə icazə verilmir. Yəni, hər iki halda məhsulun tərkibində aflatoksinin çox olması söhbət yoxdur. Çox olması barədə elə bir məlumatımız yoxdur. İdarə rəisi statistik məlumatları da xatırlatdı. Bu il aflatoksinlə bağlı faktlar olub. Belə məhsul ixraca buraxılmayıb. Bizdə 207 sorğu daxil olunubdur. Yalnız aflatoksin analizlə bağlı 207 sorğu. 207 sorğuda 541 nümunə analiz olunmuşdu və o analizlərin nəticəsində 9 fakt üzrə aflatoksinin miqdarı normadan çox olmuşdu və bu səbəbdən bu fındıq məhsulu ixracına icazə verilməmişdi. Hazırda fermerlərin işini asanlaşdırmaq üçün Zaqatalada da laboratoriya istifadəyə verilib. Bu da beynəlxalq qurumlarla aparılan məsləhətləşmələr əsasında yaradılıb. Ailə biznesi asan dəstək, yəni ABAD-la əməkdaşlığımız davam edir. Balakəndə bir ailənin qonağı olduq. Öz brendlərini yaradıblar. Görək bişirdikləri mürəbbələri xarici bazara çıxarmaq üçün nə qədər əziyyət çəkiblər. Öz fəaliyyətimiz çərçivəsində Balakən rayonunda 12 ailəyə istehsal avadanlıqları ilə təmin olunmuş monoblok konteynerlər vermişik. Həmin monoblok konteynerlərdə kənd təsərrüfatı məhsullarını, yəni cem, mürəbbə, pavidla, kalbasa, ət məhsulları və süd məhsullarının emalı nəzərdə tutulubdur və artıq həmin məhsulların satışı ABAD-ın sərgi satış mərkəzlərində həyata keçirilir. ABAD layihəsinin məqsədi təkcə avadanlığı verməkdən ibarət deyil və biz onların məhsullarının brendləşdirilməsi, onlara bir pəncərə prinsipi əsasında qısa müddətdə sertifikatların alınmasına köməklə göstəririk. Onların məhsullarının qablaşdırılmasıdır, etiketidir, ABAD mərkəz tərəfindən təmin edilibdir. Biz əvvəllər kustar üsulda bu mürəbbə bişirirdik. Sonra bunun satışında bizim çox problemlərimiz olurdu. Hələlik biz bunu daxili bazarda satırıq, amma gələcəkdə yəni fikrimiz var ki, bunu xaricə də çıxardaq. Çünki bütün standartlara cavab verir bizim məhsullarımız. Verilişimizin sonunda Made in Azərbaycanın aparıcısı olaraq mənə bu geyimi təqdim edən Emilən şirkətinə və şəxsən Hikmət bəyə təşəkkür edirəm. Yeri gəlmişkən onlar əsl Made in Azərbaycan brendidir. Beləliklə, bir buraxılışımızı da belə tamamlayırıq. Made in Azərbaycan brendi ilə məhsul istehsal edən sahibkarların diqqətinə çatdırmaq istərdik ki, verilişimiz hər həftənin bazar günü saat 19:15-də yayımlanır. Maraqlı olanlar öz təqdimatlarını məhz bu verilişdə həyata keçirə bilər. Ona görə də çalışın öz adınızı milli dəyərə çevirəsiniz. Elə bizim kimi. Salamat qalın.